Kom her litt sammen. Nissan X3 i lastavater. Yakuza RAM alışmanı. Şirketten bakarım. Kim Ali? Bir tane uzun bir şey at yırtadan. Bir tane onu vermeyeyim. Kim Ali? Birinci silindiği alışma. Deməli skafleniya atma. Bax burada mənə osilogramma deyir ki, sənin müştüyündə problem var. Yəni izolyasiyada problem var. Ötürmə qabiliyyəti zəifdir. Sonra da boğmada problem göstərir. Şamı qınaya bilirəm, amma şamı qınamamışdan qabaq izolyasiyadan xoşum gəlmir. Bax bu birinci silindirdir. İndi ikinci silindir. Bax ikinci silindir eyni vəziyyətdir. Şamı qınaya bilirəm, amma yenə də izolyasiyadan xoşum gəlmir. İskran vəziyyəti də xoşuma gəlmir. Deməli, üçüncü silindir. Bir dəqiqə osilogramma tutum. Hə. İskranın itməsi, yığma. Deməli, yenə də xoşuma gəlmir. Hamısında şamları qınamaq istəyirəm. Bir də izolyasiyanı qınamaq istəyirəm. Ən yaxşı vəziyyət 4-cü silindirdədir. Amma burada da vəziyyət o ürək açan deyir, amma bu obrislərə nisbətən yaxşıdır da, bir balaca yaxşıdır. Ürək açan. Deməli, silindirlərin içində izolyasiyadan xoşum gəlmir. Bir də alışmadan xoşum gəlmir. Avtomobil yaxşı işləyir. Benzin sərfiyyatından, yanacaq hesabatından narazıdırlar. İndi avtomobili belə deyək də, alışma hesabatının bir hissəsini sizə göstərəcəm. Zəhmət olmasa diqqətlə baxın. Yəni, osilogramma mənə bunu deyir. Osilogramma mənə bunu deyir ki, avtomobildə ötürücülükdə, yəni yüklənmənin ötürücülüyündə problem var. Deməli, katuşkanı çıxardıram. Görürsünüz, bu yağlıdır, bu. Yağın içindədir katuşka. Bu izolyasiyaya təsir eləyə bilərmi? Nə qədər təsir eləyir, onu mən deyə bilmərəm. Onu kimyagərlər deyərlər. Fiziklər yox, kimyagərlər. Amma yekun nəticədə mən alışdırma şamına baxmaq istəyirəm. Deməli, alışdırma şamını açıram. Və biz burada küllü miqdarda yağla qarşılaşırıq. Küllü miqdarda. Yəni, şamın öz vəziyyəti də yaxşı vəziyyətdə deyil. Həddindən artıq yağın içindədir. Yağ süzülür. Gördüyünüz kimi. Yəni, burada iskıra olmaz. Olar ya, yəni o iskıra olmaz. Həmin o iskıra deyil də bu. Fokus deyə bilir. Yəni, yağın içindədir. İndi marağa üçüncü silindirdə açaq. Marağa. Yəni, artıq hər şey bəllidir. Belə deyək də, kipkəz dəyişilməlidir. Bütün kipkəzlər demək olar ki, dəyişilməlidir. Amma yenə də biz işimizi sona qədər görmək məqsədi ilə burada alışdırma şamı bitib. Burada da alışdırma şamı bitib. Artıq demək olar ki, zazoru o zazor deyil. Burada həddindən artıq böyüdü zazoru. Şamın da demək olar ki, iynəsi yiyilib. Və salam, yəni məlum məsələdir. Birinci silesar motorist və yaxud da ki, kipkəzləri dəyişməkdir. Sonra da alışdırma şamları dəyişmək. İndi dəyişmək mənasızdır, çünki bu vəziyyət yenidən alınacaq. Bu vəziyyəti istəmirik. Hətta açarın içi də belə yağla dolub. Yolda qalmayın kişilər.